Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Bugün səhər saatlarında Biləsuvarda sel təhlükəsi ilə bağlı 3 kəndin sakinləri təxliyə olunub. Kəndlərə giriş çıxışlar nəzarətə götürülüb. Cəlilabad-Biləsuvar yolu boyunca arxlar, kanalların yanına texnikalar və canlı qüvvə cəlb olunub. Daha sonra 3 kənddən təxliyə olunan sakinlər evlərinə geri qaytarılıb. Sel təhlükəsinin tam qarşısını almaq üçün İranla sərhəddə ağır texnikalar işləyir. Bolqarçayın İranla sərhəddə qismən daşması nəticəsində arıçılıq təsərrüfatlarına ziyan dəyib. İranla sərhəddə Bolqarçaya sel gəlməsi ilə bağlı həyəcan siqnalı verilib. Qeyd edək ki, İranla sərhəddən keçən Bolqarçaya sel gəlib, çay ətrafında olan kəndlər üçün təhlükə yaranıb. Muğankənd, Almankənd və Yuxarı Ağalı kənd əhalisi təxliyə olunub.